Quran əhli deyəndə yalnız Quran əzbərləyib o 10 qiraətdə rəvayət edənlərdən getmir məqsəd. O qədər Quranı əzbərləyənlər var ki, bidətin içində batıblar. O qədər Quran əzbərləyənlər var ki, Həsən el-Bəsri onlar barəsində deyir ki, Allah bunların bunlar kimisin artırmasın. Birinə baxırıq deyir, Quranı elə cürə oxuyur ki, deyir ki, mən Qurandan bir hərif belə düşürmədim. Bir hərfin belə düşürmədim. Ancaq fikir verir onun təcvidinə, onun gözəl surətdə oxumağına. Amma deyir, Həsən el-Bəsri deyir ki, deyir, əksinə deyir, Quranın hamısını düşürtdü. Və beləncinə qarilər barəsində Həsən el-Bəsri deyir ki, Allah onların mislindəki, onlar kimləri artırmasın. Bu rəvayəti zikr eləyəndə Şeyx Abdurrazaq el-Bədr Həfizahullah, yəni magistraturada bizə iman məsələləri dərsini deyirdi. Bunu zikr eləyəndən sonra deyir ki, mən də deyir, qari görmüşəm ki, qari bir müğənni qadının konsertini Quran qiraəti ilə açıb. Bir müğənni qadının konsertini açılışını Quran qiraəti ilə edib. Mən də deyirəm ki, Allah belə qarilərin sayını artırmasın. Quran əhlindən məqsəd o demək deyil ki, sən Quranı xatasız oxuyasan və tədvidlə oxuyasan. Quran əhlindən əsas məqsəd kimdir? Quranı oxuyan, hifz eləyən, başa düşən və zahirən və batinən ona tabi olan. Quranı oxuyursan, amma Quranın tam əksini insan əməl edirsə, orada olan haramlardan çəkinmirsə, vacibləri əməl etmirsə, Quranın əqidəsi ilə özünə əqidə seçmirsə, Quranı özünə qaynaq götürmürsə, başqa ağlı dəlilləri, fəlsəfəçilərin, rumların, hindlərin, məcusilərin sözlərini Qurandan üstün tutursa, Quranla müqayisə edirsə, baxırsa ki, əgər ağla müvafiqdirsə, qəbul edir, ağla müxalifdirsə, ya yozur, onda o insan Quran əhli deyil. Quran əhli, Quran və sünnə əhli ona oxuyub, ona əməl edənlərdir.